Sumqayıt şəhər 11 nömrəli tam orta məktəbdə Gəncəl arasında vətənpərvərlik ruhunun aşılanması, qəhrəmanlarımızın təbliği məqsədi ilə milli qəhrəman mübariz İbrahimova həsr olunmuş anım tədbiri keçirilib. Tədbirdə məktəb rəhbərliyi, Sumqayıt şəhər veteranlar şurasının üzvləri, müəllimlər və şagirdlər iştirak edib. Öncə Azərbaycan Respublikasının dövlət himni səsləndirildi. Daha sonra Azərbaycanın müstəqilliyi və ərazi bütövlüyü uğrunda həlak olmuş bütün şəhidlərin ruhu 1 dəqiqəlik sükutla yad edildi. Tədbiri giriş sözü ilə Şən sözü gedən məktəbin direktoru Şəhla Bağırova Milli Qəhrəman Mübariz İbrahimovun keçdiyi həyat yolundan danışdı. Bildirdi ki, mübariz Erməni gəsibgarlarına qarşı 5 saatlıq əməliyyatda vurularaq şücəitlər göstərərək qəhrəmancasına həlak olub. Bu gün mübariz kimi qəhrəman gənclərimizə bir nümunədir. Aprel ayında baş verən son hadisələr də buna əyani sübutdur. Azərbaycan igid oğulları ərazi bütövlüyümüz uğrunda canlarından keçərək şəhidlik zirvəsinə yüksəldilər. Daha sonra çıxış edən veteranlar və məktəbin şagitləri mübariz İbrahimovun qəhrəmanlığından geniş bəhs etdilər. Vurğulandı ki, xalqımızın şanlı tarixi çoxu sayda qəhrəmanlıq səhifələri ilə zəngindir. Tarixi qəhrəmanlar yaratdığı kimi qəhrəmanlar da tarixi yaradırlar. Bu baxımdan günümüzün qəhrəmanı mübarizin qısa lakin müqayisə olunmaz dərəcədə mənalı ömrü yolu çox şey deyir. Milli qəhrəmanın ürəyi uşaqlıqdan vətənlə önürtdü. Erməni vəhşiliyi, xüsusilə də Xocalı soyqırımı mübarizdə vətən sevgisini daha da dərinləşdirmişdi və bunun nəticəsində mübariz İbrahimov erməni təcavüzkarlarına qarşı tək başına vurularaq onları qətlə yetirib. Daha sonra Qarabağ döyüşlərindən və mübariz İbrahimovun şəkillərindən ibarət videoçaq nümayiş olundu. Sonda ədəbi bədii kompozisiya göstərildi. Suraq, Hey. Ümid sənədir ancaq Azərbaycan üçün. Gülə Əliquliyeva, Elvr əl İsmailov, Dünya TV.